Düyünlü zob qalxanvarı vəzidə hər hansı bir nahiyəsində önə doğru qabarma nəticəsində meydana çıxan dəyişiklikdir. Düyünlü zobun yaranma səbəbi məlum deyil, amma bir sıra faktorlar görsədilir. Ən çox isə sinir sistemi ilə bağlılığını son zamanlar önə doğru qabarmışdılar. Düyünlü zobun heç bir əlaməti yoxdur. Yalnız bir halda əlamət meydana çıxacaqdır. Əgər düyünün ölçüsü müəyyən 4-5 cm-dən yuxarıdırsa və kənar orqanlara siyayət eləyərsə, nəfəs borusu, qida borusu, bu halda udqunmada çətinlik və bəzi pasientlərdə hava çatmamazlığı, boğulma kimi əlamətlər ola bilər. Düyünlü zobun müalicəsi qanda hormonların səviyyəsindən asılı olaraq icra ediləcəkdir. Qalxanvarın vəzinin funksiyasının hipo və yaxud da ki, hiper, əksik və ya artıq olmasından asılı olaraq fərqli müalicə keçilə bilər.